Salyan rayonunda anım mərasimi 20 yanvar xatirə kompleksindən başlandı. Abidə önünə əkilir və gül dəstələri qoyulduqdan sonra rayon ictimaiyyətinin nümayəndələri 20 yanvarda şəhid olan Elçin İmanovun məzarını da ziyaret etdilər. Ərazi bütövlüyümüz uğrunda şəhid olanların abidəsi önünə də gül dəstələri düzüldü. Xalqımızın azadlıq və istiqlal mücadiləsində əsas mərhələlərdən biri olan 20 yanvara həsr edilən ədəb-bədii kompozisiya nümayiş olundu. Kompozisiyanın əsas leitmotivini belə bir fikir təşkil edib ki, 20 yanvarda şəhid olanlar qanı ilə qəhrəmanlığa imza atıblar. Zaman keçdikcə bu faciə qəhrəmanlıq simvolu kimi əbədiləşir.